müddətiydi 15 gün. İmkanımız olur, tapasız kimi videoları, gərəkli videoları medyaya aralandırır. Onu mən sizə deyərdim. Məli, filarmoniyanın direktörü Qod Elektromaşını filarmoniyanın direktörü Murad Ərdozalın yoldaşı Azərbaycanı Avrolijiyada təmsil edən hansı gərəzli videoları çəkib müxalif sayta son yaranır ki bunun səbəbi nə? Mən çox düşünmüşəm bu haqda və bundan sonra bu sabotaj bu akademikamızın ilk yoldaşı sabotaj onu cəmiyyət qarşısında nüfuzdan salmaq. Görürsünüz. Əgər bunun Murad dostuna dayana bilmirsə, mən niyə ona qərəzim yoxdur? Çünki bu axşam orada haqqın məhəlləni vadə qaldığını söyləyəndə, Abi Məhərrəm 11 cümləsini mən təkrar edeyim. Kiçikdən böyüyə bütün Azərbaycan xalqı bilir ki, Azərbaycanın qurucusu Ulu Öndər Heydər Əliyev. Əgər o olmasaydı, Azərbaycan adlı dövlət bəlkə də yer üzündə olmazdı. Və sonra da Ramiz Mehdiyev fəaliyyəti haqqında fikirləri soruşdu. Mən sual verirəm ki, bəs niyə o fikirlərin heç biri videoda görünmür, ancaq Ramiz müəllim haqqında deyilən fikirlər görünür. Çünki bu qərəzli çəkiliş idi. Bu əvvəlcədən hazırlamışdı ki, bax bunu bu formada çəksinlər. Orada söylənilən fikirlər, möhtərəm cənab prezident haqqında, Ulu Öndər haqqında söylənən fikirlər verilməsin. Ramiz müəllimin haqqında qara yaxma kampaniyası aparan Fəzail Ağmalı və onun kimi 4-5 xırda ünsürlər bu onların əlinə girəbə kimi düşdü, bəhanə kimi oldu. Amma onlar yadlarından çıxarıblar ki, Ramiz Mehdiyev kimdir? Ramiz Mehdiyev hələ Ulu Öndər Heydər Əliyev SSRİ dövründə Moskvada Nazirlər Sovetinin birinci mavini vəzifəsində çalışanda Azərbaycanda onun görən gözü və eşidən qulağı olub. Müstəqillik dövründə Ulu Öndərimiz Azərbaycana rəhbərlik eləyəndə Ramiz Mehdiyev ona sədaqətlə xidmət edir. Cənab Prezident İlham Əliyev baş nazir vəzifəsini daşıyandı. Sonra xalqımız tərəfindən prezident seçilən gündən hamı ona sədaqətlə xidmət edir. Ramiz Mehdiyevin sadiqliyi aksioma ispata getirir. Nəinki Ramiz Mehdiyev, beləcə də onun bütün ailə üzvləri bu hakimiyyətdə sadiqdirlər və ölənəcəndə sadiq qalacaqlar. Mən cürət edib buradan cənab prezidentin qarşısında, çox hörmətli Mehriban xanım qarşısında, cəmiyyətimiz qarşısında üzr istəyirəm. Baladır. Bu heyvanda hisslərimi cevabıya bilmədim. Mümkünsə mənə bağışlasınız. Sağ olun. Bir de sonda bir de sonda. Sonda bir sayt var. Hansı ki mənim fotomu verib saytda və altından yazıb ki kefim köktü, kefimi pozmayın ya pozmuram. Başını bıraxın ya, boşluyun. Mən o sayta buradan xəbərdarı verir. Əgər iki gün ərzində mənim o dediyim sözləri audio yazılışını mediyada verməsə mən onları tapıb cəzalandıracaqım. Çünki deyilməyən sözə görə
insanı cəmiyyət qarşısında alçaltmaq, onu nüfuzdan salmaq şərəfsizlikdir. Şərəfsizlik isə cəzalandırılmalıdır. Çox sağ olun. Söndürün bir kərini söz. Sağ olun aşağıya. Aşağıya sağ olun. Sağ olun. Söz durun. Kim sağ olun mənim dediklerini? Xəbərlərimizin telefonunuza gəlməsini istəyirsinizsə, açıqlamadakı linkdən Monitor Bakının YouTube kanalına və Telegram kanalına abunə olun.